Və istəyirəm sonda elə Ələkbər Əsgərovun özünün bizim üçün necə deyərlər, böyük bir məktəb qoyduğu Şalaxo rəqsi ilə verilişimizə sonluq verək və onu da demək istəyirəm, Fəryad filminin filmində olan bütün rəqslər, musiqilər klarinətə aid, balabana da, tütəyə, zurnaya aid olan musiqilər hamısını Ələkbər Əsgərov ifa etmişdir və Ələkbər müəllimin adı yaşayır, onun sənəti yaşayır, belə istedadlarda, belə gənclərdə var olun. Çox sağ olun. Ələkbər müəllim kimi də ifa olunmasa, özümüzə məxsus və elə bir ki, qulaq asmışıq, bəhərlənmişik. Buyurun, buyurun. Şalako səsi. Böyük məmnuniyyətlə dinləyirik.